Hər birinizi salamlayıram. Mən Şamxal Sadıqlı. Bugünkü video izahda MİQ və sertifikasiya hazırlaşan ibtidai sinif müəllimləri üçün 6 nömrəli qızıl sınağının izahına baxacağıq. Sınağın linki videonun həm açıqlama bölməsində, həm də rəy bölməsində yerləşdirilib. Linki istəyənlər oradan əldə edə bilərlər. Bu cür video izahların sizə faydası varsa, bəyənib kanala abunə olmağı və bildirişi aktiv etməyi unutmayın. Siz də dəstək üçün videonu bəyənib paylaşa bilərsiniz. Dərslərimizə qoşulmaq və ya dərslərimiz haqqında məlumat almaq istəyənlər isə göstərilən nömrəyə WhatsApp-da yaza və ya zəng edə bilərlər. Hər birinizə uğurlar olsun. Başlayaq sualların izahına. Birinci sualdan bizə deyir ki, bir natural ədədi digərinə böldükdə natavan qismət 14, daşı natural ədədə bilmirik, hər hansı bir adətdir. Bölmüşük, digərinə böldükdə, məsələn, B ədədinə bölmüşük və natavan qismətimiz 14 düşüb. Qalıq isə deyir, alına biləcək ən böyük qalıqdan. Qalıq biz bilirik ki, böləndə mütləq kiçik olmalıdır. Məsələn, tutaq ki, hər hansı bir ədədi, məsələn, M ədədin bölürəmsə 8-ə, qalıqdan söhbət gedirsə, qalıq hər zaman kiçikdir nədən? 8-dən. Yəni 8-dən kiçik 1, 2, 3, 4, 5, yəni ən çox neçə qala bilər? 7. Ondan bir vahid az. Məsələn, yazıram ki, M bölünsün, məsələn, özümüzdən yazaq. 16. Qalıq ən çox neçə qala bilər? Qalıq 16-dan kiçik, ən çox 15 qala bilər. Yəni bir vahid az. Deməli, ən böyük qalıqdan söhbət gedirsə, qalıq böləndə, yəni burada qeyd edək, qalıq kiçikdir. Bölən nə idi? Elə bu hərfi ilə getmir. Böləndə mütləq kiçik olmalıdır. Bəs ən çox neçə ola bilər? Ən çox, deməli, bir vahid kiçik. Yəni, B çıxılsın 1 şəklində yazmalıyıq. Və deyir ki, ən böyük qalıq, yəni B çıxılsın 1. Həmin o böləndən də 4 vahid kiçikdir. Yəni, ən böyük qalıq B çıxılsın 1-dir, plus 4 vahid də kiçik, 4 çıxanda. B çıxılsın 1-dən, bir də 4 çıxanda, belə qeyd edək, B çıx 1, bir də çıx 4. Deməli, onda qalıq olur nə? B çıxılsın 5. Yəni, özü ən böyük qalıq B çıx 1 oldu. Və 4 vahid də kiçik dediyinə 4 çıxdı. 1 çıxmaq, həm 4 çıxmaq, 5 çıxmaq deməkdir. Yəqin ki, bura qədər aydındır. Və bölən ilə qalığın cəmi 45. Onda bölənimiz neçə idi? Bölənimizi B ilə qeyd etmişdik. Qalıq isə B çıxılsın 5-dir. Bunların cəmi 45-ə bərabərdir. Onda deyirik ki, 2B bərabərdir 45 üstə 5 50-yə. 50-ni böləndə 2-yə B bərabərdir 25-ə. B-nin yerinə 25 yazsaq, onda A bölünsün 25 bərabərmiş. B-nin yerinə 25 yazanda 25-dən 5-in çıxanda 20 qalır. 14 düşüb, qalıq da 20 olur. Bölənimiz nəyə bərabər? Daha doğrusu bölünən nəyə bərabər? 14-ü natavan qisməti vurmalıyıq bölənə 25-ə. Üstünə də qalıq 20-ni gəlməli. 14-ü 25-ə vuranda 350, o da 20, 370. Yəni, birinci sualda cavabımız olur B variantı. Keçək növbəti suala. Sualların şərtini təkrar oxumuram. Bir çoxu suallara görübdür və yaxud da sualları oxumaq istəyirsinizsə, videonu dayandırıb oxuyun ki, sizə də tam aydın olmuş olsun. Deməli, 4 gün ərzində ümumi satılan kitabların sayı verib və deyir ki, orta hesabla 40 kitab satılmış. Orta hesab deyəndə, yəni ədədi ortası nəzərdə tutulur. Ədədi orta verilənlərin cəminin sayına bölünməz. Verilənlər deməli, bazar ertəsi 45, çərşənbə axşamı x sayda, deməli, onda 45, üstə gəl x, üstə gəlsin çərşənbə x plus 15 və cümə axşamı 30. Bunların cəmi 4 gün olduğuna görə, deməli, biz bunları toplayıb, bölürük 4-ə. Bu orta hesabla deyir, 40 kitab satılır. Bərabər 40-a. Nəyi 4-ə böləndə 40 düşür? 40-ı 4-ə vurarıq. 160 edər. Və burada hesablasaq, 45 üstə 15, 60, o da 30. 90 edər. Üstə gəlsin, x üstə x gəndə 2x. 160-dan 90 çıxanda 2x bərabər olar. Deməli, 70-ə. 70-i böləndə 2-yə x bərabər olar 35-ə. Aparıb yerinə qoysa. Demək, çərşənbə axşamı olar 35. Çərşənbə 35 üstə, 35 qoyanda 35 üstə 15 bölür 50. Sual verir ki, bizə çərşənbə günü artıq həmin bu 50-ni nəzərdə tutur. Çərşənbə günü satılan kitabların sayı cümə axşamı da 30. Nə qədər çoxdur? 50 30-dan nə qədər çox? 50-dən 30-un çıxırıq, cavab edir 20 ədəd çoxmuş. C variantı. Keçək növbəti suala. Üçüncü suala baxırıq. Üçüncü sualda bizə deyir. 3 yeşikdə cəmi 126 kiloqram alma var. Birincisindən 3də 1-in ikincisinə verib, ikincisindən də 4də 1-in üçüncüsünə.
Bizə deyir ki, əvvəlcə ikincisində nə qədər vardı? Qeyd edək, birinci yeşik, ikinci və üçüncü. Sonda bizə deyir ki, ümumi bərabər oldu axı. Bərabər olubsa, sonda 3 yeşikdə bərabər miqdarda alınma. Deməli 126 kiloqramı, 126 kiloqram bölməli 3-ə. Hər birində bərabərdirsə, hər birində deməli sonda 42 kiloqram olmalıdır. Və bizə deyir ki, almaların 1/3-ni birincisindən götürübdür. 1/3 hissəsini götürübsə, nə qədəsi qalıb? Qalıb 3-dən 1-in çıxanda 3/2 hissəsi qalıbdır. Həmin bu 3/2 hissə 42 olub. Deməli, əvvəlcə nə qədər vardı? Hissəsinə görə ədəd tapanda 42-ni onda bölməli 2-yə, vurmalıyıq 3-ə. 21, 21-i 3-ə vuranda 63. Deməli, əvvəlcə 63 kiloqrammış ki, 63-ün 1/3-i 21 eləyir. 21-in çıxıb 63-dən yerdə 42 qalmış olub. İndi isə nə deyir? Sonra ikinci yeşikdə 4/1-in 3-cü yeşiyə apardılar. Biz baxın belə yadda saxlayaq. İkinci yeşiyə nə qədərdir? Məsələn, ikinci yeşiyi bilmirik də. Təkcə bu formada qeyd edək. Həmin bu 63-dən burada yazaq. 63 çıx 42 birincisinə aiddir hələ ki. Yerdə qalan neçə? 21. 21 gedib hara? İkinci yeşiyə. Bax, bu bizim yadımızı qaz. İkinci yeşiyə 21 kiloqram gedibdir. İndi ikinci yeşikdən də 4/1-in verib. Deyirik ki, bayaq kimi, əgər 4/1 hissəsini veribsə, 4-dən 1-in çıxanda 4/3 hissəsi nə olub? Qalıbdır. Onda 4/3 hissəsi qalıb və bu 4/3 hissəsi neçə eləyib yenə? 42. Hissəsinə görə ədəd. Onda 42-ni bölürük 3-ə. Düşər 14, vuranda 4-ə bu deyilir 56. İkincisində də oldu neçə? 56. Amma nə vaxt 56 olub? Birincisindən 3/1-i gələndən sonra. Çünki deyir, sonra ikinciyə verilir. Yəni, birincisi ilə 21 kiloqram gəlib 56 olub. Onda əvvəlcə nə qədərmiş? 56 çıx 21, yəni nəyin üzərinə 21 gəndə 56 edir? Yerdə eləyir 35. İkincisində deməli, əvvəlcə nə qədər varmış? 56-dan çıxdıq, bir daha yazaq 21-in 35 var imiş. Yəni, cavabımız elə olur. İkincisini soruşduğuna görə 35. Üçüncüsünü soruşsaydı, yenə də ümumi birincisində oldu 63, ikincisində 35, üçüncüsündə deməli 63, 35, 98, 126-dan da çıxardıq 98-in, yerdə qalardı neçə? 28. Üçüncüsündə də 28 olmuş olardı. Güman edirəm aydın olmuş oldu. Keçək növbəti suala. 4-cü suala baxırıq. 4-cü sualda cədvəldə gördüyünüz kimi bizə deyir ki, A çoxluğun elementləri sayı B çoxluğun elementlərin sayından 2 dəfə çox olar. A çoxluğun elementləri sayı deyirsə, bütün hamısı daxildir. Çünki yalnız A demir. Yalnız A desəydi, tərsdə 2x çıxısın 1-i götürəcəkdir. A çoxluğu deyirsə, bütün hamısı. A çoxluğunda onda elementlərin sayı nə qədər olur? 2x çıx 1. Sonra nə var? Üzərinə gəl 1, üzərinə gəl 2x və üzərinə gəl 3. Birlər getdi 2x üstə x. Bu edir 3x plus 3. Bu oldu A çoxluğu. B çoxluğun elementləri. B üçün baxanda yenə də B-yə daxil olan elementlər bütün hamısını nəzərdə tutur. Yalnız B desəydi, x plus 3-ü götürərdik. B elementində olan elementlər hansılardır? X plus 3, üstə gəl 3 var, sonra 1 var, sonra 2 var. Bunların da cəmi edər 6, 9, yəni x plus 9. Deməli, A B-dən deyir ki, 2 dəfə çoxdur. Yəni 3x plus 3, x plus 9-dan 2 dəfə çoxdursa, onda x plus 9-u 2 dəfə artırsa, çünki az olan hissə budur axı. Bir-birinə nə olar? Bərabər. Onda 3x plus 3 bərabərdir. Paylama qanuna görə 2-ni x-a vuranda 2x və 2-ni 9-a vurduq 18. 3x-dan 2x-in çıxanda qaldı x. 18-dən də 3-ün çıxanda yerdə qaldı 15. X-i tapdıq 15. Bizə nə sual verib? Bizə sual verir ki, C çoxluğun elementlərini say. C çoxluğundakı olan elementlər də bunlardır. Bu hissədir. Burada qeyd edək. C-də var 1 var, 2 var, 4 var, bir də x var. X-i biz neçə tapmışıq? Qeyd etmişdik. 15 tapmışıq. Yəni x-in yerinə də 15 yazacaq. Onda olacaq 15 üstə gəl 1, üstə gəl 2, üstə gəl 4. Bu da edər neçə? 16, 20, 22. Yəni cavabımız olar C variantı. Keçək növbəti suala. 5-ci suala baxırıq. 5-ci sualda bir qabın 7-də 3-ü su ilə doludur. Qabın ümumi tutumunu bilmirik. X-ni ifadə edək. Buraya yazaq dolu hissə və boş hissə. Boş hissə. Əgər 7-də 3 hissəsi doludursa, 7-dən 3-ün çıxanda
7-də 4 hissəsi nə olmuş olur? Boş olmuş olur. Sonra deyir, bu qaba 18 litr su əlavə etdik. Əgər 18-i doluya əlavə ediriksə, deməli, boş hissədə nə olmalıdır? 18 əksinə azalmalıdır. Çünki dolu artırsa, boş nə olur? Azalır. Yəni, adi bir stəkana su tökürüksə, dolu hissə artırsa, boş hissə nə olmalıdır? Bir o qədər də azalmalıdır. Və deyir ki, boş hissəsi dolu hissəsinin 1/3 olur. Deməli, boş dolunun, yəni dolunun 1/3 deyirsə, vurmalıyıq 3/1-ə bərabər olmalıdır boş hissə. 3/1-ə vurubsa, çarpaz vuracaqsa və yaxud da hər tərəfin 3-ə vuranda, burada 3-lər gedər. Burada isə 3-ə vuranda bu tərəf olduğu kimi 7-də 3x üstə gəl 18 bərabərdir. 3-ü 7-də 4-ə vuranda 3 4-ün 12, 7-də 12x və 3-ü 18-ə vuranda çıx 54 olmuş olur. 54-ü sola keçirdəndə 18 54 72 və burada 7-də 12-dən 7-də 3-ün çıxanda qalar 7-də 9 hissəsi. 7-də 9 hissəsi 72 olanı tapmaq üçün 72-ni böldük 9-a 8, 8 7-nin də bu deyilir 56. Yəni 56 nə idi? Ümumi qabın tutumu idi. Yəni x-la ifadə etmişdi. Bizdə isə deyir ki, qab tam dolduqdan sonra, yəni 56 tam dolduqdan sonra yarısı boşaldılarsa, qabda neçə litr su qalır? Əgər yarısı boşaldılırsa, demək yarısı qalır. Yəni 56-nın bölündə 2 28. 28 gedirsə, 56-dan 28 çıxırsa, 28 qalmış olar. Cavabımız olar D variantı. Keçək növbəti suala. 6-cı suala baxırıq. 6-cı sualda deyir, eyni ölçülü kvadratlardan ibarət fiqurun perimetri 108 sm-dir və ümumi sahəsini soruşur. Perimetr deyəndə biz deyirik ki, ancaq çöl xəttləri bizə lazım. Yəni 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 tərəf var. İçəridəki xətlərin heç biri bizə lazım deyil. Perimetr kənar xətlər sayılır. Və deməli, ümumi oldu 12 xət 108 və bunlar da kvadratda axı eyni ölçülü. Yəni bir tərəf A olsa, bütün tərəflər nə olmuş olur? A beləcə davam edir. Onda 108-i biz bölərik 12-yə, bir tərəfi olar neçə? 9. Deyərək ki, həmin kvadratın tərəfləri hər bir neçədir? 9. Sahəsini soruşur. Sahəsində də biz bilirik ki, kvadratın sahəsi S bərabərdir A kvadratı ilə. Yəni A vurulsun A ilə tapılır. Onda S bərabər olar 9 vur 9-a, bu eləyər 81. Yəni hər birinin sahəsi ümumi 5 kvadrat var və 5-inin də sahəsi neçədir? 81. Bərabər kvadrat olduğunu. Ümumi fiqurun sahəsini soruşursa, 5 dənə 81-i toplamaq elə 5 vur 81-ə, 5 birim 5, 5 8-in 40, 405 kvadrat santimetr. Cavabımız olar A variantı. Keçək növbəti suala. 7-ci suala baxırıq. 7-ci sualda bizə deyir ki, ölçmə vahidlərinə aid ifadə verilib və deyir ki, cavabı desimetrlə ifadə edin. Qeyd edək, 1 metr bərabərdir 10 desimetrə, sonra 1 desimetr bərabərdir 10 santimetrə və 1 desimetr bərabərdir 100 millimetrə. İndi baxaq, 8 metr edəcək 80, o da 4, 84 desimetr çıxılsın 120 santimetr. 120 içində 10 neçə dənə var? 10-a böləndə düşür 12 desimetr. Üstə gəlsin 2500, 2500-ə 100-ə böləndə düşür neçə? 25. Yəni sadə bir sualdır. Bunlar da edər 72 üstə 25 97 desimetr. Cavabımız olar C variantı. Növbəti suala baxaq. 8-ci suala baxırıq. 8-ci sualda ümumi bir cədvəl verilib və 5 saat ərzində orta sürətini soruşur. Və 1 saatda ortada dincəlib cədvəldə gördüyümüz kimi. Baxırıq ki, sürətini biz necə taparıq? Görürük ki, 2 saat ərzində, zaman burada qeyd olunub, yol burada. 2 saat ərzində 40 kilometr deyir. Onda sürəti nə qədərdir? 40-ı bölərik 2-yə, düşər neçə? 20. Yəni sürəti 20 kilometr böl saatdır. 2 cür tapa bilərik. Əgər 2 saat buradan vurulan hissə 2 saata 40 gedibsə, onsuz buradakı hissə, yəni bu qırmızı ilə göstərilmiş, burada dincəlibdir, hərəkətdə olmayıb. 3 və 5 arasında neçə saat qalır? Burada da 2 saat var da. Deməli, burada da 40 kilometr gedəcək. 40 əvvəldən getdi, 40 da sonra. Bu etdi nə qədər? 80 kilometr. 80 kilometrdə orta sürət deyəndə, orta sürət nə idi? Ümumi yol böl ümumi nəyə? Zamana. Yəni 80 böl neçəyə? Ümumi zamanda 5.
80-ə 5-ə bəndə düşür neçə? 16. Yəni orta sürəti 16 km/saat. Digər yolla da belə tapardıq. Ümumi 5 saat yolda olmayımı? 5-i vurarsınız 20-yə, deyirsiniz ki, məsafə artıq 100 km, düzdürmü? Amma deyir ki, 1 saat dincəlib, yəni burada olan hissədə 3-cü saatla 2-ci saat arasında hərəkətdə olmayıb və sürəti də 20 idi axı. Yəni həmin o 1 saata 1 vur 20-yə 20 km hərəkətdə olmayıb. Yəni 100 yox, 20-sini çıxanda deməli 80 km gedib. Və neçə saata? 5 saata. Bəs o bəzən sual yarana bilər ki, mənəm axı 1 saat hərəkətdə olmayıb. Fərqi yoxdur. Ümumiyyətlə orta sürəti bizdən necə soruşur? Deyir ki, 5 saat ərzində və orta sürət ümumi yolun ümumi zamana bölünməsidir. 80-i 5-ə bölür, 16-nı tapmış oluruq. Keçək növbəti suala. 9-cu suala baxırıq. 9-cu sualda deyir ki, bir müəssisədə iş rejimi 18:45-də başlayıb 17:15-də bitir. Burada bir dəfənin 17:15-dən 18:45-də çıxa bilərsiniz. Və yaxud da deyir 2 dəfə hər biri 15 dəqiqəlik çay fasiləsi. 2 dəfə deyir axı. Hər biri 15 dəqiqədən 2-ni vurarsınız 15-ə, deyirsiniz ki, 30 dəqiqə burdan, 30 dəqiqə və 45 dəqiqədə nahar fasiləsi. 45 dəqiqədə üstdən gələndə cəmi nə qədər eləyir? Bunun cəmi eləyir 75 dəqiqə. 75 dəqiqəndə biz 1 saatımız 60 dəqiqə olduğuna görə biz yaza bilərik ki, 1 saat 75-dən 60-ın çıxanda 15 dəqiqə kimi. Yəni bu qədər ümumiyyətlə iş olmur. Belə daha rahat necə eləyə bilərik? 8:45-də yox, o qədər iş olmursa, 8:45 üstə gəlirik neçəni? 01 15-i. 45 üstə 15 60, 8 o da bir 9. 60 dəqiqədə elə 1 saat deməkdir. 9 üstə 10-da 1 gəndi. Bu edər 10 00. İş neçədə bitirdi? 17:15-də. İndi 17:15-dən çıxanda 10:00-ın yerdə qalır 7:15. Yəni 7 saat 15 dəqiqə işlərinin xalis vaxtıdır. Digər yolu ilə də təbii ki, birinci nə edə bilərdiniz? 17:15-dən 18:45-i çıxardınız. Aldığınız cavabdan da 75 dəqiqəni çıxardınız. Heç bir fərqi yoxdur. Keçək növbəti suala. 10-cu suala baxırıq. 10-cu sualda deyir, yan-yana bitki formada qoyulmuş 3 ədəd eyni kub, burada da göstərilib şəkildə və tili 4-dür, fiqurun ümumi sahəsini soruşur. Tili 4-dürsə 4, 4, 4 yazsaq, ümumi fiqurun uzunluğu nə qədər olar? 3 dənə 4 toplayanda deyərik artıq 12. Hündürlük yenə eynən 4 olaraq qalacaq və n də eynən 4 olaraq qalmış olacaq. Artıq 3 tərəf verilibdir bizə və artıq bu bizdə kuboid alınır. Kuboidin və yaxud da düzbucaqlı prizma da deyə bilərlər və yaxud da düzbucaqlı parapet də deyə bilərlər. Düzbucaqlı parapetin tam səthinin sahəsi düsturu necə idi? Bir daha qeyd edək. Bura A olsa, bura B olsun, burada C. Bir daha təkrar S bərabərdir. A vurulsun B, üzərinə gəl. B vurulsun C, üzərinə gəl A vurulsun C. Hər iki üzdən 2 ədəd olduğuna görə, daha doğrusu hər biri üzdən 2 ədəd olduğuna görə sonda 2-yə vurur. Nəyə görə? Göstərək yoldaşlar. Məsələn, bu üstdəki üz, bu altdakı üzlə eynidir. Sonra tutaq ki, burada sol tərəfdəki, sağ tərəfdəki üz, sol tərəfdəki üzlə eynidir. Ona görə sonda nəyə vurur? Sonda 2-yə vurmuş oluruq. Güman edirəm, aydındır. Qeyd edək bir daha 4 və 4. Onda olacaq S bərabərdir 12 vur 4-ə, üstə gəl 12 vur 4-ə, üstə gəl 4 vur 4-ə. Və sonda vururuq bunu da 2-yə. 12-nin 4-ə 48, 48, 96, üzərinə də 16 gəndə. 96, 16, 106, 112, 112-ni 2-yə vuranda 224 cavabımız olur D variantı. Belə də tapa bilərdiniz. Məsələn, aşağı hissəni 12-ni 4-ə vuranda 48. 2 dənə var axı, 48, 48. Bu edər neçə? 96. Sonra deyərdiniz ki, müəllim, belə tapaq. 4 vur 4-ə 16, 4 vur 4-ə 16. 16 ilə 16-nı toplayardınız. Sonra 1 qaldı hansı üzdər? Qaldı qarşı üz. Deyərdiniz ki, müəllim, yenə burada 12-nin 4-ə 48 və bunun arxa tərəfi 48. Yenə də cavab eyni cavab olmuş olacaq. 11-ci suala baxırıq. 11-də uzunluğu enindən 3 dəfə böyük olan
düzbucaqlı formada sahənin ətrafına daxildən eni 2 metr olan səki salınmışdır. Səkinin sahəsi 112 kvadrat metr olarsa, ilkin düzbucaqlının sahəsinin perimetri neçə metrdir? Əvvəlki sınaqlarda da bu tip suallar vardı. Baxın, burada qeyd edir. Sanki bu hissə, həmin bu hissə səki olan hissədir. Bu sarı ilə göstərdiyimiz hissə səki olan hissədir. Bizə deyir ki, biraz düz göstərək, daha aydın olsun. Bizə deyir ki, həmin o sarı olan hissə yox. Və 2 metrdir. Bir var, belə edək də. Məsələn, otaq xalça məsələlərindən burada qeyd edim, yadda qalsın. Otaq xalça. Sanki otaq xalça məsələlərindən eynidir. Orada necə eləyirdik otaq xalça məsələsində? Deməli, birinci otağın sahəsini, sonra xalçanın sahəsini tapmalıydı. Sonra bunların fərqləri bizə ortada qalan hissəni, boş hissəni verirdi, düzdürmü? O qədər bir şeyə ehtiyac yox. Deyirsiniz ki, mənim eninə x yazsam, əgər eni uzunluğundan 3 dəfə kiçikdirsə və yaxud da uzunluğu enindən 3 dəfə böyük yazıb belə, sağ olsun. Uzunluğu onda olacaq 3x. Biz bunun perimetrini tapmaq üçün 3x, yəni düzbucaqlı onda üstünə x, enlə uzun toplayıb vurmalıyam neçəyə? 2-yə. Bu edər 4x, 2-yə vuranda 8x etməzmi bunun perimetri? Edər. Əla. Yazırsınız 8x. Deyirsiniz ki, müəllim, onsuz bu hər tərəfdən 2, 2 demirmi? Bütün tərəfdən deyirdik, 2, 2 boş qalıb. 2 metr. Şərtdə nə verib? 2. Onda neçə tərəfdən bu 2, 2 boş qalıb? Ümumi görürük də biz buradan. Ümumi 4 tərəfi yoxdurmu? 4 tərəfdən 2 nə qədər məsafə artıq azalıb? 4-ü vurursunuz 2-yə, deyirsiniz ki, 8. Yəni artıq 8 metr nə olmadı? Az. Əvvəlki perimetr artıq 8x yox. Həmin bu içəridəki bu hissə olan. Deməli 8x çıxılsın 8 olun. Sahəsi də deyir neçədir? 112. Deyirsiniz, mənim bəs sahəsi necə tapacağam? Deyirik ki, baxın, fərqi nədir ki, bütün hər tərəfdən 2 deyilmi? Bu yolu onsuz eni 2-dir. Uzunluğu bəs nə qədərdir? Uzunluğu da biz budur burada yazmışıq. Uzunluğu da bu qədər. Uzunluğu enə vuranda, düzbucaqlı sahə deyəndə S bərabərdir A vurulsun B bizə sahəni vermirmi? Onda bu ifadəni biz vursaq 2-yə neçə taparıq? Həmin o 112-ni tapmış olarıq. Yəqin ki, fikrim aydın olmuş oldu. Onda buraları silək, qarışıq görsənməsin. Hesablasaq buna 112-ni 2-yə bölsək. 8x çıx 8 bərabər olar 56-ya. 56 üstə 8 gəndə 8x bərabər olar 64-ə. 64-ü 8-ə böləndə x bərabər olur elə 8-ə. Deməli, həmin o ümumi düzbucaqlının, həmin o sayı düzbucağın eni 8, uzunluğu da 3x-dir axı. Yəni 3 vur 8-ə, uzunluğu da 24. Perimetri isə dedik, enlə uzunluq toplanır, yəni 24 üstə gəl 8 və vurulur 2-yə. Cavab edər 64. Güman edirəm artıq bu yolu bilirdinizsə təkrar etdiniz, bilməyənlər də bildi və bundan sonra daha rahat bu tip məsələləri həll edərlər. Keçək növbəti suala. 12-ci suala baxırıq. 12-ci sualda bizə deyir, perimetr və sahəsini tapaq. Birinci perimetrini tapaq. Perimetr istəyir ki, baxın burada sonsuza qədər belə, yəni 90 dərəcə olmaqla aşağı yuxarı nə etsin? Davam etsin. Nə qədər istəyirsə, heç fərqi yoxdur. Perimetr yenə də düzbucaqlı kimi. Yəni enin uzunluğunu topla, vur 2-yə. 12 üstə 14 vur 2-yə eləyir neçə? 26-ın 2-yə vuranda 52 santimetr. Niyə? Səbəbini də göstərək. Ona görə ki, məsələn, baxın, uzunluğu 8 bura deyildi. Deməli, bu aşağı hissədə burada həmin 8. Bəs bura nə qədərdir? Buranı da elə aşağı gətirəndə buranı verirmi? Baxın, elə bu qırmızı buranı nə etdi? Tamamlamış oldu. Bax, qırıq-qırıq xəttinlə də göstərək. Ona görə elə üst tərəfdə artıq olur neçə? 14. Çünki 8-in çıxanda 6 da bura düşür. Yenə 8, 6, 14. Eninə də baxsaq, baxın, buradan bura 5 deyilmi? Deməli, bunun qarşı hissəsi məsələn deyək. Təxmini burada nə olmadı? 5 olmadı. 12-dən 5-in çıxanda neçə qalar? 7. Deməli, bu hissədə neçə olmadı? 7. Yəqin ki, artıq aydın olmuş oldu. Niyə belə olanda sadəcə enlə uzunluğunu toplayıb düzbucaqlıda kimi 2-yə vururuq. Perimetr 52, indi keçdik sahəsi. Sahəsini də müxtəlif yerdən kəsə bilərsiniz hesablamaq üçün. Məsələn, mən kəsirəm buradan kəsəndə 8-in 12-yə. Onda sahəsi bu hissənin S bərabərdir 8 vur 12, bu da bərabər edər. Yazaq bura 96 buradan. Bu hissəni hesablayaq. 8-i 70-dir axı bu hissənin.
14-dən çıxanda 8-in yerdə qalar 6. Demək bu da 6-nın 5-i olan isə sahəsi də S bərabərdir. 6 vur 5-ə, 30 da burada. 30 və 96. 96 üstə də 30 gələndə S bərabərdir. Bu da edər 126 kvadrat santimetr. Perimetr 52, sahə 126, cavab olar B variantı. Keçək növbəti suala. 13-cü suala baxırıq. 13-cü sualda bizə deyir: açıq bucağın təpəsindən çıxan iki daxili şüa onun dərəcə ölçüləri 3, 4, 5 nisbətində ayırır. Ən böyük bucaqla ən kiçik bucağın fərqinin yarısını tapın. Deməli, açıq bucaq bilirik ki, 180 dərəcə olur ümumilikdə. 3, 4, 5 nisbətindədirsə, bu hissəyə 3x, bura 4x, bu hissə isə 5x yaza bilərik. Və cəmləri ümumi 3, 4, 7, o da 5. 12x bərabərdir 180-ə. 180-i 12-yə böləndə x bərabərdir 15-ə. Bizdən deyir ki, ən böyüklə ən kiçiyinin fərqinin yarısı. Ən böyüyü 5x-dir, ən kiçiyi 3x. Fərqi edir 2x. Yarısı deyəndə də 2x-i bölür 2-yə, yarısı bizə elə x-i vermiş olur. Onsuz x-i də tapmışıq, x neçədir? Elə cavab olur 15. Və yaxud da ən böyüsü dərəcələrin yazsaq. 5-i 15-ə vuranda 75 dərəcə, 4-ü 15-ə vuranda 60 dərəcə, 3-ü 15-ə vuranda 45 dərəcə. Ən böyüsü 75, ən kiçiyi 45. 75-dən çıxarsız 45-i, yerdə qalar 30 dərəcə. Bizə bir də deyir yarısını. 30-u da böləndə 2-yə, yenə cavabımız 15 olmuş olar. Keçək növbəti suala. 14-cü sual yaş məsələsinə aiddir və deyir ki, ata ilə ananın yaşları cəmi övladın yaşından 66 yaş çoxdur. Müxtəlif cür həll edə bilərsiniz. Daha rahat yolu bir çox məsələdə bəzən geridən irəli doğru getmək. 5 il sonra deyir atanın yaşı övladın yaşından 3 dəfə çox olacaq. Qeyd edək bura ata, burada yazaq övlad. İndi övladın yaşı nə qədərdir? Y plus 3-dür. Atanın yaşı isə x plus 4. Cədvəldən də görürük. 5 il sonra deyəndə hər birinin yaşı nə qədər artmalıdır? 5 il övladın yaşı, 5 il də atanın yaşı. Yəni atanın yaşı artıq x plus 9, övladın yaşı isə y plus 8 olur. Və deyir ki, atanın yaşı övladın yaşından 3 dəfə çox. Onda övladın yaşı 3 dəfə azdırsa, övladın yaşın azı 3 dəfə artırsam, atanın yaşına nə olar? Bərabər. X plus 9 bərabər olar 3y-ə vuranda 3y, 3 8-in, bu da eləyər 24. Buradan x nəyə bərabərdir? X bərabər olar 3y, 9 sağa keçəndə 24-dən 9-un çıxanda üstə gəl 15. Artıq hər birim, yəni harada x gördüksə, x-in yerinə nə yazarıq? 3y plus 15-i yazarıq. Və biz üçün artıq bir dəyişən olmuş olur. Bunda yazaq. Y olduğu kimi yerində qalar. Ananın yaşı onda qeyd edəcək ki, 3y plus 15'miş. X-in yerinə deyirik nə qoyacaq? 3y plus 15'i. 3y plus 15'i yazanda x-in yerinə. Bu da bərabər olar 3y, 15 üstədə 4-də var axı 19. Yəni bu da oldu atanın yaşı. Və indi tənlik qrup həll edək. Ata ilə ananın yaşları cəmi övladın yaşından 66 çox. Ata ilə ananın yaşları cəmi deyəndə atanın yaşı 3y plus 19, 3y plus 19, ananın yaşı üstə gəl 3y plus 15, övladın yaşından, yəni y plus 3-dən 66 çoxdursa, onu da biz bu tərəfi 66 artırsaq, bunlar bir-birinə nə olar? Bərabər olmuş olar. Hesablayaq. 3y üstə 3y. 6y. Buradakı y sola keçəndə çıxma olur. 6-dan 1-in çıxanda olur 5y. Bərabərdir. 3 üstə 66. 69. 15 üstə 19-u gələndə bu edər 34. 69-dan çıxanda 34-ün yerdə qalar neçə? 35. 35-i də 5-ə böləndə y bərabər olar 7. Y tapdıq. 7. Buranı silək, yer olsun. Bizdən soruşur ki, övlad doğulanda ananın neçə yaşı vardır? Ananın yaşı nə qədər qeyd etmişdik? 3y plus 15. Övladın yaşı y plus 3-dür. Y neçə tapmışıq? Burada qeyd olunub. 7. Aparıb yerinə qoyarıq. 3 vur 7-yə. 21 üzərinə 15 yəndə. 36. Y-in yerinə 7 qoyanda 7 üstə 3, 10. Övladın 10 yaşı var. Neçə il bundan qabaq dünyaya gəlib? Təbii ki, 10 il bundan qabaq.
Ananın 36 yaşı var. Bəs 10 il bundan qabaq yaşı nə qədərmiş? 26. Yəni cavab oldu C variantı. C-ni ilə vurduq. C-dən başqa bütün variantlar oldu. Cavabımız oldu C variantı. Keçək növbəti suala. 15-ci suala baxırıq. 15-də deyir ki, 4də 1-i faiz məsələsinə aid sualdır. 40% xeyir ilə, qalan hissəsi 8% zərərlə satılıb. Ümumi bu satışın sonunda nəticəni müəyyən edir. Biz ümumi əlindəki olan malın dəyərini götürək 100. 100 manatlıq bir mal olsun. 100% yox. 100% təbii ki, başqa bir şey. 100 götürürük. Niyə 100 götürürük? Çünki faiz ədədin yüzdə bir hissəsi deyilmi? Ona görə 100 götürürük ki, biri onsuz 1%-ə düşəcək. Biz üçün daha rahat olmuş olacaq. Deyir ki, 4də 1-i. 100-ün 4də 1-i nə qədərdir? 100 böl 4-ə vur 1-ə. Yəni 25-i. Həmin bu 25 manatlıq mal 40% xeyirlə. Xeyir deyəndə deməli artıq neçə faizə satılıb? 100 üstəgəri 40-ı 140%-ə satılıb. Onda 25-in 140%. 25-i vurmalıyıq 140-a. Faiz göstərənlərə bölməliyik 100-ə. 0 getdi və yaxud da bir dəfənlik 100-lə 25 apararaq 4 qalar. 140-ı da 4-ə böləndə düşər 35. Deməli 35 manat buradan qazanıb. Yəni 35 manatdır. Biz qeyd etdiyimizə görə. İndi davam edək. 25-i getmişdi axı. 100-ün 4də 1-i 25-dir. Yerdə nə qədəsi qalacaq? 100-dən çıxanda 25-in yerdə qalmışdı 75 manatlıq ümumi bir mal. Həmin bu 75 manatlıqdır. 8% artıq 8% nə ilə? Zərərlə. Zərər deyəndə nə edirik? Çıxır. Onda deyəcək ki, 100-dən 100%-dən çıxanda 8%-i neçə faizə satıb? 92%-ə satıb. 75 manatlıq malın 92%-i nə qədərdir? 92%-ə vurub 100%-ə bölərik. Bu da bərabər olar. 100 ilə 75 25-ə bölərik 3 düşər. 25-ə böləndə 4. 92-ni 4-ə böləndə düşər neçə? 23. 3-ü də 23-ə vuranda 69 manat da buradan. Yəni 35 manat 1, 69 manat da 1. Ümumi cəmi nə qədər edir? 35 üstə gələndə 69-u bu eləyir 104 manatdır. Yəni 100 manatdan 104 manat qazanır. Bizə deyir ümumi nəticə. Ümumi nəticə nə demək? Yəni 100-ü götürmüşdür ki, biri 1%-ə düşsün deyə. 100-dən böyükdürsə, deməli xeyirdir. 100-dən kiçik olsaydı zərər olardı. Yəni 100 idi, 104 oldu. Deməli burada xeyir qazanır. Xeyri nə qədər olur? 104-dən çıxanda 100-ün 4% deməli xeyri olmuş olur. Cavabımız oldu A variantı. Növbəti suala baxaq. 16-cı suala baxırıq. 16-da bizə deyir ki, eni uzunluğundan 3 dəfə kiçik. Eni uzunluğundan 3 dəfə kiçikdirsə, demək uzunluğu enidən 3 dəfə böyükdür. Və eyni düzbucaqlıdır. Yan-yana qoyulub şəkildə kimi perimetri də 80-dir. Biz onda eninə x deyək, uzunluğuna 3x deyək ki, kəsirsiz olsun. Uzunluq 3x. Qarşı tərəflər düzbucağın bərabərdir axı. Ora x olduğuna görə burada x olmalıdır. Və uzunluqlar eyni olduğuna görə bu hissədə 3x-dir və aşağısı da 3x-dir. Biz bayaqki məsələdə də qeyd etmişdik. Nə qədər belə deyək də, pilləkən formasında olursa olsun, düzbucaqlının perimetri deyirsə bu formada elə, yəni düzbucaqlı formasında qalıbsa 90 dərəcədir. Sadəcə perimetrini tapacaq. N-lə uzun topla, vur 2. Onda perimetri bunun olacaq 3x artı bir tərəfi üzərinə gəl. Digər tərəfi nə qədər olacaq? Baxın, 3x, bir də x. Burada bir dəfə nə baxın? Cəmi edir nə qədər? 4x. Üzərinə gələcək onda 4x, vurulsun 2-yə, bərabərdir neçəyə? 84. Və bayaqki məsələdə də qeyd etmişdik. Perimetr deyəndə içindəki xətlər hesablanmır. Və 3, 4, 7, 7-ni 2-yə vuranda 14x bərabər olar 84-ə. 84-ü 14-ə böləndə x də bərabər 6-ya. Bizdən ilkin düzbucaqlardan birinin eni, enin də onsuz biz x-la qeyd etmişdik. Eni nə qədər olur? 6. Uzunluğunu soruşsaydı 3-6-ın deyərdik 18. Güman edirəm aydın olmuş oldu. Keçək növbəti suala. 17-ci suala baxırıq. 17-də bizə deyir 5 rəqəmli A natural ədədinin minişlər mərtəbə vahidlərinin sayını 4 vahid artırıb.
Əgər minliyin 4 vahidi artırırıqsa, daha rahat necə tapırdıq? Minliklər dediyinə görə. 1000-dir 4 vahid artması. Bu elə 1000 vurulsun 4-ə 4000, yəni plus 4000 artması deməkdir. Yəni artıq A ədədi üzərinə gəl artıq 4000 olub, 4000 artıb. Sonra isə deyir təklik 1-dir və yüzlük də 100. 100 o da 1, 101. 101 də 2 vahid azaltmaq, 101-i ilə 2-yə vuranda bu da 202 vahid azaltmaq deməkdir. Yəni 4000 artırıb və 202 vahid nə edib? Azaldıb. Və yaxud da təklik 2-ni 1-ə vurarsınız, deyirsiniz 2, yüzlük də 200. 201 azaldıb, 2 də 1, 202 azaltmış olur. Yəni yeni alınan ədəd budur. Əvvəlki ədəd də nə idi? A ədədi idi. Və bizə nə deyir? Deyir ki, yeni ədəd ilə ilkin ədədin cəmi, yəni artıq bunların ikisinin cəmi. Yeni ədəd bu, A ədədi idi. 4000 artdı, 202 azaldı. Və əvvəlki ədəd də A idi. Bunların cəmi A üstə A artıq 2A edir. Üzərinə gəl 4000 və çıxılsın 202. Deyir ki, rəqəmləri müxtəlif. Rəqəmləri müxtəlifi burada qeyd edir. Rəqəmləri müxtəlif. Ən böyük 5 rəqəmli cüt ədəd. Ən böyük olması üçün ən böyük rəqəm 9 ilə başlamaq. Növbətinə 9 yaza bilmirəm. Nəyə görə? Rəqəmlər müxtəlif şərtinə görə. Müxtəlif şərt olduğuna görə artıq 8 yazıram. Sonrasına 7, sonra yazıram 6. 5-i yaza bilmərəm. Nə üçün? Çünki deyir ki, cüt. 5-in əvəzinə onda 5-dən kiçik amma ən böyük cüt ədəd neçədir? 4. 4-ü yazmalıyıq. Yəni bunların cəmi ümumi bərabərmiş 98764. Və indi onda hesablayaq. 4000-i keçirdəndə sağa 4000 çıxarıq, yerdə qalar 94764. 202 sağa keçəndə üstünə də 202 gəlməli. Onda 6, 6, 7 üstə 2, 9. Nəysə səhv yazmadıq ki, xeyr. 4 burada, 9 da burada. Burada nə qalıb? 2A. Deməli 2A bərabər oldu 94000. 966-ya. Onda A da bərabərdir. 2-yə bölərik. 9-un içindəki 4 dəfə, 14 7 dəfə, 9-un içində 4 dəfə, 16 8 dəfə, 6-nı böləndə isə düşər 3 dəfə. Həmin ədəd 47483-müş. İlkin ədədin rəqəmləri cəmi də toplayacağıq. 4 üstə 7 11, 4 üstə 8 12, 11 12, 23 o da 3. Cavabımız eləcək 26 Y variantı. Güman edirəm aydın olmuş oldu. Keçək növbəti suala. 18-ci suala baxırıq. 18-ci sualda deyir, bir mağazada 3 gün ərzinə satılan alma, armud, nar miqdar verilib, cədvəldən də görürük. Ümumi meyvələrin kiloqramının orta qiyməti 4 manatdır, yəni ədədi ortası. Almanın kiloqramı 3 manat. Alma ümumi cəmi görə nə qədər? 12, 18, 30, üzərinə 15 gəndə 45 alma. Armud 8, 24, 32, o da 28. 60 armud. Nar isə 10 üstə 5, 15, o da 15, 30-da nar. Və deyir ki, almanın kiloqramı 3 manat. Onda alma ümumi nə qədər pul edəcək? 45 kiloqramdır axı. 45 vurulsun 3. Bu qədər pul. Üzərinə gəlsin. Armud nə qədər edəcək? Armudun kiloqramda 5 manatdır və 60 kiloqram armud. 60 vurulsun 5-ə. Üzərinə gəlsin. Narın bizdən kiloqramın qiymətini soruşur. Bilmədiyimizə görə ikisini ifadə edək. Onda deməli x vurulsun 30 olacaq. Bizə də əlavə vermişdi ki, deyir ki, orta qiyməti 4 manatdır. Orta qiyməti deyəndə ümumi çəkiyə baxaq. 45 üstə 60, 105 o da 30, 135 kiloqramdır ümumi. Və hər biri də 4 manatdan. Onda bu nə qədər pul edər? 135 yazaq, 135 vur 4-ə. Çünki bərabərliyin solunda olan da ümumi nə qədər pul etdiyini göstərir. Sağındakı da ümumi nə qədər pul etdiyini göstərir. Onda hesablayaq. 45 vur 3-ə 135, 60-ı 5-ə vuranda 300, 300 o da 135, 435, üzərinə gəl 30x bərabərdir 135-i 4-ə vuranda 20, 12, o da 2, 14 bir yadda 4004 o da 1, 5. 540-dan 435-in çıxarıq 30x bərabər olar
40-dan 35-in 5, 500-dən 105-ə. İkisi də tapı açın. 105-i bölərik 30-a. 105-i 3-ə böləndə formada göstərim, tam aydın olsun. 105-i 3-ə böləndə 35 düşür. 30-u 3-ə böləndə 10. 10-da 35. Yəni 35 ilə 10 yerə bölmək 3,5. 3 manat 50 qəpik formada fikirləşə bilərsiniz. Yəni narın kiloqramı neçə manatmış? 3,5 manat imiş. Keçək növbəti suala. 19-cu suala baxırıq. 19-cu sualda sərnişin qatarı 60 km sürəti ilə gedib və yolun yarısını gedindən sonra 1 saatda dincəlib və deyir gecikməni aradan qaldırmaq üçün sürətini 20 artırıb AB məsafəsini soruşur. Daşı bu bizdə AB məsafəsi olsun və bu da yolun yarısı. Zamanı biz T ilə işarə edək. Necə ki sürətdə S bərabərdir V vurulsun T. Yəni sürəti zamana vuranda biz gedilən yolu tapırıq. Əgər bunun yarısını tez zamana getməlidir, düzdürmü? Məsələn, belə deyək özümüzdən. Tutaq ki, yolu getməlidir ümumi, məsələn, 14 saata. Deməli, yarısını 7 saata getməlidir. Digər yarısını 7 saata. O deyir 1 saat dincəldi. 1 saat dincəlibsə, deməli, yerdə qalan, artıq 1 saat da buradan gedib də. Yəni, artıq yarısına buradan 8 saatı gedib, yerdə qalanına isə 6 saat getməlidir. Yəni, yenə də cəmi 14-ü verməlidir. Bu, sadəcə bir nümunədir. Və 1 saat dincəlibdir. 1 saat dincəlibsə, növbətində artıq tez saatlıq, əslində yarı saat olanda yenə də tez saatlıq vaxtı qalmış. Amma 1 saat, bax bu 1 saat yolda deyil. Yəni dincəlmədir. Sadəcə dincəlibdir, hərəkətdə olmuyor. Deməli artıq tez saat yox, tez çıxılsın 1 saatlıq bir vaxtı qalıbdır. Həmin zamandan bir az. Və sürətini 20 artırıbsa, əvvəlki sürəti 60 idi, 20 də artıranda sonraki sürəti olub 80 km/saat. Və biz də burada qeyd etdik ki, sürəti zamana vuranda biz nəyi tapırıq? Gedilən yolu tapmış olur. Sürəti nə qədər idi? 60 əvvəlcə. Zaman nə qədər? T. 60 vur T. Bu yolun yarısıdırmı? Bəli. Digər yarısında sürət nə qədərdir? Burada tapmışdıq 80. Vurulsun zaman nə qədər? T çıxılsın 1. Hər biri yolun yarısıdır axı. Bu da yarı, bu da yarı. Deməli, bu hissələr bir-birinə nə olmalı? Bərabər olmalı. Burada həll etsək demək, hər birini sıfıra silək və yaxud elə hər birini 20-yə bölək. 3 qalsın, 20-yə bölək 4. Vurub hesablaya da bilərsiniz, eyni şeydir. 3T bərabərdir. Vurub açanda 4T çıxılsın 4-ü də 1-ə vuranda 4-ə. Buradan 4 bərabər 4-dən 3-ün çıxanda elə T-yə. Yəni T-ni tapdıq, zamanı tapdıq 4 saat. Yolun yarısı nə qədərdir? 60 vur T qədər. Yəni 4 saat gedib 60 sürətini 60-ı 4-ə vuranda yolun yarısı 240. Demək digər yarısı 240 olmalı. Və yaxud da yerinə qoysaq 4-dən 1-in çıxanda 3, 83-ə vuranda yenə də 240. Ümumi AB yolunun uzunluğu nə qədər olacaq? 240 üstə 240 cavab verəcək 480 kilometr C variantı. Keçək növbəti suala. Və nəhayət gəldik 20-ci və sonuncu suala. Bu qədər izahlar sizə faydası olmuş oldusa, siz də dəstək üçün videonu bəyənib paylaşa bilərsiniz. Deməli 20-ci sualda əvvəlcə oğlanların sayını A, qızların sayını B götürüb, yəni 2 dəyişəndən də yaza bilərsiniz. O yolla da ola bilər. Ümumiyyətlə müxtəlif yolları var. Çalışacağım sizə daha rahat, sadə yolunu göstərəm, diqqətlə qulaq asaq. Deməli əvvəl var. Bir də oğlan gəlir, qız gəlir. Bir də ki, sonrakı hadisə var, sonra. Yəni, əvvəl hal-hazırda real olan. Çünki bizdə deyir ki, başlanğıcda cəmi neçə şagird var idi. Yəni, əvvəl, başlanğıc. Biz nə edərik? Daha rahat yolu, kəsirsiz və həll etmək üçün. Bizə deyir ki, əgər sonradan gələn qızların sayı ilkin qızların sayının yarısından. Yarı deyəndə deməli 2-yə bölmə var da. Deyirik ki, biz dəyişəni A, B, X, Y və s. götürə bilirik də, düzdürmü? Biz bir dəyişəni başqa bir şeylə 2x, 4x, 7x, məsələn 565x götürə bilərikmi? Neçə istəyirsə götürün. Sadəcə yanında dəyişən olsun. Onda bura yazaq oğlan, burada yazaq qız. Qızların sayını onda biz yazarıq ki 2x. Niyə? Çünki dedik axı yarı söhbəti var. Qızların sayını götürüb yazıram 2x. Və indi nə deyir bizə? Qızların sayı ilkin qızların sayının yarısından.
Yəni 2x yarı deyəndə bilsin daha rahatdır axı. Böl 2. Yəni x yarı deyəndə 3 nəfər az. X-dan da 3 nəfər az. X çıxılsın 3. Bu qədər az adam nə olub? Gəlibdir. Çünki qızda gəldikdən sonra deyirdi. Deməli sonradan qızların sayı nə qədər olub? 2x əvvəlcə vardı. Üstəgəl x çıx 3 qədər də gəldilər. Yəni artıq qızların sayı oldu 3x çıx 3. Sonrası üçün bu. Nə edirik? Analiz edirik. Bu hadisələr necə oldu? Əvvəl və sonra. Və davam edək. Baxın bizə nə demişdi? Deyir ki 4 oğlanda gələndən sonra, yəni oğlanların sayı qızların sayından 2 dəfə çox. Oğlanların sayı qızların sayından sonrası üçün aiddir bu. Əvvəlcədən yox. 4 oğlan gəlib, x çıxılsın 3 sayda, yəni müəyyən bir sayda da qızlar gəlmiş deyə bir neçə qız. O vaxt üçündür. Oğlanların sayı qızların sayından. Qızların sayı 3x çıxılsın 3 deyilmi? Oğlanların sayı deyir ki, qızların sayından 2 dəfə çox. 2 dəfə deyəndə çox nəyə vurmalıyıq? Təbii ki 2-yə. Yəni 3x burada qeyd edək. 3x çıxılsın 3-ü 2 dəfə çox deyəndə 2-yə vuranda 2 üçün 6x, 2 üçün çıx 6. Bu sonrası üçündür. Bəs onsuz ilkin qızların sayını qeyd etmişik də 2x. Bəs oğlanların sayı nə qədərdir? 4 oğlan gəlib, gələndən sonra 6x çıx 6 olub. Yəni oğlanların sayının üzərinə bilmirik, belə qeyd edirik də, oğlanların sayının üzərinə. 4 gələndə 4 oğlan gəlir. Sonda olub 6x çıx 6. Nəyin üzərinə 4 gəndə 6x çıx 6 eləyir? 4-ü də keçirdin sola. Onda oğlanların sayı neçə olacaq? 6 çıxmaq, 4 də saat çıxır, yəni həm də 4 çıxmaq. 6 üstə 4 elə 6x çıx neçə deməkdir? 10 çıxmaq demək. Deməli, əvvəlki oğlanların da sayı 6x çıxılsın 10 imiş. Yəqin ki, artıq aydın olmuş oldu. Qalanı da çox sadə. Bizə nə vermişdi? Bizə verdiyi deyir ki, oğlanların sayının 4 misli ilə, oğlanlar artıq buradadır. 4 misli deyəndə nə etməliyik? 4 vurulsun 6x çıxılsın 10, 4 misli. Qızların sayının 3 misli. Qızların da sayı 2x-dir. 3-ə vuranda üstəgəl 3 vur 2x-a və bunların cəmi deyir bərabər. Buradan bərabər qoy 110-a. Və tənliyi hesablayaq. 4 altın 24x çıxılsın 4-ü 10-a vuranda 40. Üzərinə gəlib 3 üçün 6x bərabər 110-a. 24 6 30x. Nədən 40 çıxanda 110 eləyir? 110 üstə 40 bərabər olar 150-yə. 150-ni 30-a böləndə x bərabər olar 0-a gedər 5-ə. X-i tapdıq 5. İndi həm qızların, həm də oğlanların sayını x-in yerinə 5 qoymaqla tapaq. 2 5-in 10. 10 nəfər qız. X-in yerinə 5 qoyanda 6 5-in 30. 30-dan da 10 çıxanda 20 nəfər də oğlan. Və sinifdə cəmi neçə şagird vardı? Əvvəlcə 20 üstə də 10 cavab etdi 30 D variantı. Güman edirəm bu yol siz üçün daha rahat olmuş olar. Əslində dəyişənlərlə də AB ilə də yazsaydınız eyni cavabı almış olardınız. Məsələn, qısa şəkildə göstərim, ardın tənlik qurub həll edə bilərsiniz. Hər hansı bir çətinlik olsa rəy bölməsində qeyd edə bilərsiniz. Oğlanların sayını tapaq ki A, qızların sayı B. 4 misli 4A üzərinə gəl 3B yazarsınız. Nə qədərdir? 110-a. 4 oğlan gələndən sonra oğlanların sayı deməli A-ydı axı. 4 gəlib və bir neçə qız gəldikdən sonra qızlar da nə qədərdir? Əvvəlki qızlar B-dir. Plus bir də bunun yarısından 3 nəfər azdır. Və oğlanlar qızlardan 2 dəfə çoxdursa, qızların sayını 2-yə vurub bir-birinə bərabər edərsiniz. Elə axıra qədər elə yazaq. Yazarıq ki, A plus 4 bərabər olar. B üstə 2-də B-ni gəndə ortaq məxrəc 2-dir. 2B üstə B olur 3B böl 2 çıx 3. Vurulsun nəyə 2-yə? A plus 4 bərabərdir. Burada vuruq 1-1 açanda 2 ilə 2 ixtisar gedər. Yerdə qalar 3B. 2-ni 3-ə vuranda çıx 6. Buradan da olar A bərabərdir. Çıxılsın 4 yenə sağa keçəndə 3B bir də çıx 4. Çıx 6 çıx 4 çıx 10 olar. A-nın yerinə artıq nə yaza bilərik? A-nın yerinə bu ifadəni yazacağıq.
A da oldu 3B çıxılsın 10. Aparıb yerinə qoyarıq. 4A üstə 3B 110-dur axı. Onda olar 4 vurulsun 3B, A-nın yerinə artıq 3B çıx 10-u qoyuruq. Çıx 10. Bizdən gəl buradakı 3B ilə yazıqla bir işimiz yox. Bərabər 110-a. 12B çıx 40. Üstə gəl 3B bərabər olar 110-a. Buradan ardın yazaq. Bir hissədən birdir. 12B üstə 3B bu edər 15B bərabər 40 üstə 110. 150-yə. 150-ni 15-ə böləndə B bərabər olar 10-a. B qızların sayıdır. Yəni qızların sayı oldu 10 nəfər. Oğlanların sayı da 3B çıxılsın 10-dur axı. 3-ü 10-da 10-a vuranda 30, 30-dan 10 çıxanda bu da eləyir 20. Yenə əvvəlkilərin cəmi 20 üstə 10, 30 cavabını tapmış oluruq. Və sair digər yollarla da həll edə bilərsiniz. Ümidvaram ki, sınağın sizə faydası olmuş oldu. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti video izahda görüşənədək hələ ki, hələlik.